İyulun 17-sində Müsavat Partiyasının gəncləri İran İslam Respublikasının Bakıdakı səfirliyi qarşısında piket keçirtməyə cəhd ediblər. Daha çox mülki formada olan polislər müsavatçıları yeraltı keçiddən buraxmasalar da, onlar İçəri şəhər metro stansiyasının qarşısında azadlıq şüarlarını səsləndiriblər. Müsavatçılardan Tofiq Yaqublu, Razim Əmiraslanlı, Ayxan Hacıbəyli, Arzullah Buludlu, Əziz Məmiyev, Rəhim Yaqublu və Gənclər Təşkilatının sədri Seymur Quliyevin saxlandığı bildirilir. Müsavatçılar polislərə deyiblər ki, səfirlik qarşısında əsas etirazları İranın Ermənistanı silahla təmin etməsinə, güneyli fəal Abbas Lisaninin həbsinədir. Saxlanılan fəallar səbai polis idarəsinə aparıldıqdan sonra sərbəst buraxılıblar. Xatırladaq ki, Bakı Şəhər İcra Hakimiyyəti iyulun 15-də Gənclər Təşkilatının səfirliyin qarşısında aksiya keçirmək müraciətinə rədd cavabı vermişdi. Saxlayın, aparmayın, saxlayın maşını yaxıb qara. Saxlayın, verin. Aman, maşını göndər. Adınız, soyadınız? Əlbəttə. Gəl, gəl, gəl. Adınız, soyadınız? Azad! Azad, soyadınız? Azad! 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 İyunun 16-sında Laçın rayonundan məcburi köçkün düşmüş bir qrup şəxs Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı səfirliyinin qarşısında etiraz aksiyası keçirib. Laçınlılar etiraz bəyanatını ABŞ səfirliyinə təqdim ediblər. Aksiya iştirakçıları ABŞ-ın ATƏT-in Minsk qrupundakı 27 illik fəaliyyətsizliyinə etiraz ediblər. Laçınlıların artıq səbri tükənib, bəyanatda da bu haqda geniş məlumat verilib. ATƏT-in Minsk qrupunun həmsədri olan dövlətlər Fransa, Rusiya və ABŞ-ın Azərbaycandakı səfirliklərinə bəyana təqdim etmişik deyə aksiya iştirakçıları bildiriblər. Gəlməkdə və demək, Laçın sakinləri bir qrup Laçından məcbur köçmüş sakinlər adına bəyanatımız var. Həmin bəyanatının qrupu bundan ibarətdir ki, Laçın cəmaatı 27 ildir gözləyirlər ki, vətənə qayıtsınlar, yurda qayıtsınlar. Ancaq bu elə illərin üst-üstə yığılmasından ibarətdir və Laçınların artıq belə deməmək üçün səbri tükənir. O bəyanatda da burada həqiqə geniş məlumat verilmişdir. Ay vətəndaş, yanaşan paketlər. Nə başladı, nə başladı? İcazəsiz olmaz. Burada biz 30 ildir dayanmışıq. Nə xeyri var? Gəlmişik ki, səfərə sözümüzü deyək ki, bizim torpaqlarımız işğal olur. Avropa İnsan Hakları Məhkəməsinə gedən şikayətlərin itmə halları davam edir. Bunu vəkil Əsabəli Mustafayev bildirib. Onun sözlərinə görə Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin vasitəsilə Strasburqa göndərdiyi bəzi məktublar yoxa çıxıb. Vəkilin vurğulamasına görə bu qurum özü də məktubların itməsinə etiraf etsə də, bununla bağlı tədbir görmür. Əsabəli Mustafayev qeyd edib ki, bu ilin mayında göndərdiyi iki şikayət yenə yoxa çıxıb. Onun sözlərinə görə, əvvəl məktubların itməsi ilə bağlı Azərpoçt MMC-yə zəng vurub məlumat almaq mümkün idisə, indi qurumla əlaqə saxlamaq cəhdləri də nəticə vermir. Vəkil bildirib ki, Azərpoçt MMC itən məktublarla bağlı yalnız poçt vasitəsilə göndərilmiş sorulara cavab verir. Azərpoçt MMC-dən bildiriblər ki, şikayətçi poçta gəlməyə çətinlik çəkirsə, qurumdan məktubların itməsini təsdiq etsələr də əlavə izahat verilməyib. Günəşli yatağında neftçinin ölməsi Sokarın bildirdiyi səbəbdən baş verməyib. Əslində, neftçi Seymur Vəlixanovun üstünə kislata tökülüb.
Bunu neftçilərin hüquqlarının müdafiəsi İctimai Birliyinin rəhbəri Mirvari Qəhrəmanlı deyib. İyulun 16-da Azərbaycan Dövlət Neft Şirkəti günəşli yatağında neftçinin ölməsi barədə məlumat yayıb. Məlumatda bildirilir ki, iyulun 15-də saat 18:50-də günəşli yatağındakı 14 aylı dərin dəniz özlüyündə elmi tədqiqat işləri istehsalat sahəsinin operatoru 39 yaşlı Seymur Vəlixanov hamamda ölmüş vəziyyətdə aşkar edilib. İlkin rəyə əsasən ölümə baş nahiyəsinin xəsarəti və beyinə qan sızması səbəb olub. Hadisənin baş vermə səbəblərinin Azneft İstehsalat Birliyinin baş direktorunun əmri ilə yaradılmış komissiya tərəfindən yerində araşdırıldığı bildirilir. Mirvari Qəhrəmanlı isə bildirir ki, iyulun 15-də səhər Seymur Vəlixanov kislata ilə dolu 15 litrlik plastik qabı qaldıranda onu yerə salıb. Kislata Seymur Vəlixanovun üzərinə tökülüb, hətta boğazına keçib və o 1 saat sonra ölüb. Həmkarların kömək cəhdləri boşa çıxıb. Mirvari Qəhrəmanlı əlavə edib ki, Sokar mərhumun vanna otağında ölməsi barədə məlumat yayıb ki, onun ailəsinə kompensasiyasını verməsin. Məsələ ilə bağlı Sokardan və mərhumun yaxınlarından açıqlama almaq mümkün olmayıb. Rusiya Ermənistan üçün yeni atom elektrik stansiyası inşa edəcək. Bu barədə vitse-prezident Tigran Avinyan BMT İqtisadi və Sosial Şurasının New York-dakı iclasında bildirib. O, ölkəsinin atom energetikasından imtina etməyəcəyini, əksinə inkişaf etdirəcəyini vurğulayıb. Biz indi Metsamor AES-in bağlanmasından sonra yeni atom stansiyasının tikintisini müzakirə edirik, deyə Tigran Avinyan bildirib. Avinyanın fikrincə Rusiya tərəfi tikinti işlərində əsas iştirakçı olacaq. Azərbaycanla Gürcüstan arasında dövlət sərhədinin delimitasiyası üçün hər hansı dini, mədəni və s. qeyri-hüquqi faktlar əsas təşkil edə bilməz. Bu barədə Azərbaycan Xarici İşlər Nazirinin müavini, Prezidentin Sərhəd və Xəzər Dənizi məsələləri üzrə xüsusi nümayəndəsi Xələf Xələfov deyib. Stat. Keşikçi dağ mağaralar kompleksini əhatə edən sahə bütün mövcud hüquqi sənədlər faktiki istifadə vəziyyətinə görə hər zaman Azərbaycan ərazilərinə aid olub. Bu, eyni zamanda hələ 1963-cü ildə Gürcüstan SSR Ali Soveti tərəfindən təsdiq edilmiş topografik növbəçi xəritələrdə öz əksini tapıb və SSR-nin süqutuna qədər tərəflər arasında inzibati sərhəd kimi qəbul edilib. Buna görə də hüquqi baxımdan qeyd edilən sahə ilə bağlı hər hansı mübahisədən və ya iddiadan söhbət gedə bilməz. O, ilin 14-də bir qrup şəxsin azərbaycanlı sərhədçilərə hücumunu Azərbaycan Respublikasının suverenliyinə və ərazi bütövlüyünə yönəlmiş təxribat xarakterli cinayət əməli kimi xarakterizə edib. Xələf Xələfov güman edir ki, bu insidentin Gürcüstan hökuməti ilə əlaqəsi yoxdur.